Yay aylarında təmir və tikinti işləri çox olduğu üçün tikinti materiallarına tələbat artıb. Bu da öz növbəsində qiymətə təsir edir. Hazırda Şəkinin tikinti bazarında əsas tikinti materiallarından olan taxtanın 1 kub metri 230-250 manat arasında dəyişir. Halbuki ötən il bu rəqəm 170-230 manat olub. Taxtasında da, dəmirində də, o biri xırda şeylərində də 35% keçən ilindən bu ildə bahalaşıb. Plastik qapı və pəncərələrin də qiyməti qalxıb. Yerli istehsal materiallarından hazırlanan məhsullar 50 qəpik bahalaşaraq hər kvadrat metri 6 manata satılır. Türkiyədən gətirilən materiallardan hazırlanan qapı və pəncərənin qiyməti isə 6 manatdan 7 manat 50 qəpiyə qalxıb. İndi qiymətlər 25-20% belə bizim alışımızda fərq eləyib. Ona görə istehsaldan sonra da bu fərq, yəni alıcılardan ötürü bir üzə verir. Rusiya istehsalı olan armaturlarda da 20% artım müşahidə olunur. Bir ton armatur ötən il 700 manata idisə, hazırda bu qiymət 800 manatdır. Şüşə materialı və Avropa qaplarına tələbat zəifləsə də, burada da həmin tendensiya müşahidə olunur. Hal-hazırda bizim 3 ölkədən qapımız gəlir. Ukrayna, Belarusiya, Moskva qaplarımız. Moskva qaplarımız 250-300 arasında, Belarusiya qaplarımız 180-220 arasında, Ukrayna qaplarımız isə 120-140 arasında dəyişir. 30% qalxma fərqi var. Elə bil ki, əvvəl deyək 17 manata satdığımız 20 manat olub. 28 manata satdığımız 33 manat olub. 11 manata satdığımız 13 manat olub. Sement və dam örtüyünün qiymətində heç bir dəyişiklik olmayıb. Sementin bir kisəsi 4-5 manat, dəmir dam örtükləri isə 4-8 manat arasında dəyişir. Mişardaşının bir ədədi isə 55-60 qəpik arasında dəyişir. Sevda Rəsulqızı, Orxan Əmidzadə, Orxan Nəbizadə, Şəki.